Kanal 13 efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün paylaşın. Bugün Müsavat Partiyası Bakı Şəhər İcra Hakimiyyəti qarşısında icazəsiz aksiya keçirib. Lakin aksiya başlamamışdan əvvəl bir çox müsavatçı polis tərəfindən saxlanılıb. Partiyanın sədri Arif Acılı da polis tərəfindən saxlanılsa da aksiyadan sonra sərbəst buraxılıb. Noyabrın 12-sində Müsavat Partiyasının fəalları Bakı Şəhər İcra Hakimiyyətinin binası qarşısında sərbəst toplaşmaq azadlığının təmin edilməsi tələbi ilə piket keçirməyə cəhd edib. Aksiyadan öncə 100-dən çox partiya fəalı polis idarə və şöbələrinə çağırılaraq xəbərdarlıq edilib. Müsavat Partiyasının məlumatına görə bugün partiyanın lideri Arif Acılı da daxil olmaqla onlarla fəal polis bölmələrinə aparılıb. Piketə cəhd zamanı isə İçər Şəhər metro stansiyasının qarşısında Müsavat Partiyasının başqanının müavinləri Fərəc Kərimli və Səxavət Sultanlı da daxil olmaqla ondan çox fəal polis tərəfindən saxlanılıb. Müsavat Partiyasının başqanı bir neçə saat polis bölməsində saxlanıldıqdan sonra sərbəst buraxılıb. Düşünürdüm ki, mənim də piketə getməyimin qarşısı alına bilər, ancaq biz qəti qərar vermişdik o piketdə. Müsavat Partiyasının rəhbərliyi, o cümlədən partiyanın başqanı kimi mən də iştirak etməli idim. Mən gördüm ki, evimin ətrafında müəyyən qüvvələr toplaşır və mənə məlumat verildi ki, mən piketə getmək üçün evdən çıxarkən mən saxlanılacağam. Piketə çıxmaq üçün mənim planım belə idi ki, elə təxminən saat 3-ün yarısında evdən çıxım və birbaşa aksiya yerinə gedim. Ancaq məlum olandan sonra ki, artıq mənim evimi əhatə edirlər və eyni zamanda burada mənim arxamca gələcək adamların da saxlanması planlaşdırılır. Mən evdən bir qədər tez çıxmaq qərarına gəldim və gözlənilmədən yaxın adamların bir-ikisinə zəng vurdum və dərhal evdən çıxdım. Heç olmasa Müsavat Partiyasının qərargahına gələ bilim və burada dedilər ki, jurnalistlər var, istədim ki, sizinlə görüşüm. Ancaq elə Müsavat qərargahına yaxınlaşarkən Azadlıq prospektində əvvəllər Karl Marx heykəli olan ərazidən bir qədər keçəndən sonra bir yol polisi maşını bizim avtomobilimizin saxlamasını tələb etdi. Biz bir qədər də hərəkətə davam etdik. Sonra ikinci yol polisi maşını bizə yaxınlaşdı. Sonra üçüncü yol polisi maşını bizə yaxınlaşdı. Sonra digər maşınlar bizi faktiki olaraq yolun kənarında sıxışdırıb maşınımızı saxlatdılar. Azərbaycan Demokratiya və Rifah Hərəkatı da piket keçirmək barədə qərar qəbul edib. Piketdə 2020-ci ildən uşaq pulunun bərpası, təqaüd yaşının aşağı salınması, pensiyaları, müavinətlərin artırılması tələb olunacaq. Piketin noyabrın 19-unda saat 15-dən 16-ya dək Sosial Müdafiə Nazirliyinin qarşısında keçirilməsi planlaşdırılır. Noyabrın 11-də Azərbaycan Demokratiya və Rifah Hərəkatı İdarə Heyətinin növbəti toplantısı keçirilib. Yığıncaqda ilk olaraq görülmüş işlər və qərarların icra vəziyyəti haqda məlumat dinlənilərək qəbul edilib. Respublikada yaranmış ağır ictimai, siyasi və sosial durumu dəyərləndirən müzakirə iştirakçıları mövcud vəziyyətə dair bəyanat qəbul ediblər. ADR Hərəkatı İdarə Heyəti dözülməz sosial durumun acınacaqlı yaşam şəraitinin əhalinin az təminatlı hissəsinin xüsusilə də yaşlı nəslin və uşaqların güzaranın daha da pisləşməsinə səbəb olduğu əsas gətirərək 2020-ci ilin dövlət büdcəsində uşaq pulunun verilməsinin nəzərə alınması, təqaüd yaşının aşağı salınması, pensiyaların, müavinətlərin artırılması tələbləri ilə noyabrın 19-unda saat 15-dən 16-ya dək Sosial Müdafiə Nazirliyi qarşısında piket keçirməyə qərar veriblər. Bir çox partiya və təşkilatlar kimi ADR hərəkatına da baskılar artıb. Hərəkatdan bildiriblər ki, üzvləri və sədr müavinləri polis bölmələrinə çağırılıb və xəbərdarlıq edilib. Azərbaycan Demokratiya və Rifah Hərəkatı son günlər təşkilat fəallarına qarşı təzyiqlərin olduğunu və onların polis bölmələrinə çağırıldığını bildirib. Bu barədə məlumatı ADR hərəkatı yayıb.
ADR hərəkatı sədrinin müavini Ellada Məmmədli tanışlıq üçün Xətai rayon polis bölməsinə çağrıldığını deyib. 3 saatlik söhbət zamanı bildiriblər ki, onun fəaliyyətini çoxdan izləyirlər, daim müşahidə altındadır. Sosial şəbəkədəki fəaliyyətini də yaxından izləyirlər. Profilaktika və təhdid xarakterli söhbətdən sonra Ellada Məmmədli sərbəst buraxıldığını deyib. ADR hərəkatının sədrinin digər müavini Ədalət Yusuba Nərimanov polisindən telefon edərək ictimai-siyasi fəaliyyəti ilə bağlı suallar verilib, tezliklə görüşəcəklərini bildiriblər. Hərəkatın digər üzvü Rövşən Dəmirli isə Suraxanı rayon polis idarəsinin Hövsandakı 30-cu polis bölməsinə çağırılıb və sorğu sual edildikdən sonra sərbəst buraxılıb. Tofiq Yaqubludan Milli Şuradan istifa verilməsi tələb olunub. Milli Şuradan istifa verməyəcəyi təqdirdə isə işgəncə olunacağı deyilib. Bu barədə məlumatı qızı Nigar Həz yayıb. Nigar Həzin sözlərinə görə Tofiq Yaqublu ailəsi ilə təhdid edilir. Tofiq Yaqubludan Milli Şuradan istifa verilməsi və siyasətdən getməsi tələb olunub. Bu barədə məlumatı qızı Nigar Həzi yayıb. Onun sözlərinə görə Tofiq Yaqublunun yanına baş mütəşəkkil cinayətkarlığa qarşı mübarizə idarəsinin zabiti gəlib və 3 saatdan çox onu sorğu suala tutub. Tofiq Yaqubludan tələb edib ki, Milli Şuradan istifa versin və ümumiyyətlə siyasi fəaliyyətlə məşğul olmasın, əks təqdirdə onu bandadelə aparıb, orada ağır işgəncələr verəcəklərini bildiriblər. Nigar Həzi düşünür ki, atasını ailəsi ilə təhdid edirlər. Stat, yəqin ki, atamı ailəmizlə ən çox da mənimlə təhdid edirlər. Bilirəm ki, hər yazdığımı yuxarıdakılar oxuyurlar. Oxumasalar da bu işlə məşğul olan muzlu işçilər var. Hər şeyi xəbər verirlər. Mənim, ailəmin başına bir iş gələrsə, bilin ki, bu təziklər Tofiq Yaqublunu mübarizəsindən çəkildirmək üçündür. İstəyirsiniz öldürün, ancaq bu yolun geriyə dönüşü yoxdur. Statın sonu. Tofiq Yaqublu 19 oktyabrda Milli Şuranın keçirdiyi mitingdə həbs olunub. Ona 30 sutqa inzibati həbs cəzası verilib. Hazırda Binəqədi təcridxanasında saxlanılır. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev bəzi rayonların icra başçılarının dəyişdirilməsi ilə bağlı sərəncam imzalayıb. Sərəncama əsasən Suraxanı, Yasamal, Zərdab, Xətai rayonlarının və Şirvan şəhərinin icra başçıları dəyişdirilib. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev bəzi rayonların icra başçılarının dəyişdirilməsi ilə bağlı sərəncam imzalayıb. Sərəncamlara əsasən İlqar Namazoğlu Abbasov Bakı şəhəri Suraxanı rayon icra hakimiyyətinin başçısı vəzifəsindən azad edilərək Şirvan şəhər icra hakimiyyətinin başçısı təyin edilib. Prezidentin digər sərəncamları ilə Mərdan Talıboğlu Camalov Şirvan şəhəri icra hakimiyyətinin başçısı vəzifəsindən azad edilərək Zərdab rayon icra hakimiyyətinin başçısı təyin edilib. Ölkə başçısının imzaladığı digər sərəncamları ilə Əziz İmranoğlu Əzizov Bakı şəhəri Yasamal rayon icra hakimiyyətinin başçısı vəzifəsindən azad edilərək Suraxanı rayon icra hakimiyyətinin başçısı təyin edilib. Digər sərəncamlara əsasən Lütfəli Babəli oğlu Babayev Zərdab rayon icra hakimiyyətinin başçısı, Elşad Eldar oğlu Həsənov Bakı şəhəri Yasamal rayonunun icra başçısı, Rafiq Cəfərxan oğlu Quliyev Bakı şəhəri Xətai rayon icra hakimiyyətinin başçısı təyin ediliblər. Yaxın günlərdə metropolitenin 2 stansiyasının adları dəyişdirilməsi planlaşdırılır. Qurumdan verilən məlumata görə artıq yeni adlarla bağlı təkliflər ad qoyma komissiyasına təqdim edilib. Bəs hansı stansiyaların adları dəyişdiriləcək ətraflı surətdə? Bakı Metropolitenin Qapalı Səhmdar Cəmiyyəti Ulduz və Xalqlar Dostluğu stansiyalarının adlarını dəyişdirmək istəyir. Bu barədə qurumun baş mühəndisi Əlixan Osmanov məlumat verib. Qurumdan bildiriblər ki, Ulduz stansiyasının Böyük Şor adlandırılması təklif olunub. SSR dövrünü xatırladan Xalqlar Dostluğu stansiyası üçün isə bir neçə ad təklif edilib. Həmin stansiyanın yaxınlığından görkəmli şəxslərin adlarına olan bir neçə küçə və prospekt keçir. Bunlardan biri Günəşli qəsəbəsinə doğru gedən Babək prospekti, digər isə Laçın Ünvermağının yanından keçən Bəhruz Nuriyev küçəsidir. Metropolitin rəsmisinin sözlərinə görə təmsil etdiyi qurum bənövşəyi xəttə olacaq bütün stansiyaların adları ilə bağlı təkliflərini ad qoyma komissiyasına təqdim edib. Bax belə, bu günlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.